son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Azərbaycan Silahlı Qüvvələrinin Ali Baş Komandanı Prezident İlham Əliyev Füzuli rayonuna səfər edib. Axaras xəbər verir ki, səfər əsnasında rayon sakinləri Ali Baş Komandanı alqış və qələbə şüarları ilə qarşılayıblar. Sakinlər qeyd ediblər ki, şanlı ordumuz Ali Baş Komandanın rəhbərliyi altında vətən savaşında tarixi qələbə qazanıb və nəinki Füzulinin sakinlərini bütün Azərbaycanın xəyallarını gerçəyə çevirib. Türkiyə Prezidentinin Azərbaycana Türk əsgərlərinin göndərilməsi barədə fərmanı Türkiyə və Rusiyanın birgə monitoring mərkəzinin işinin təmin olunmasına aiddir. Axaras trendə istinadən xəbər verir ki, bunu Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. O bildirib ki, Azərbaycanın ərazisində fəaliyyət göstərəcək mərkəzə Türk hərbçilərini göndərmək lazımdır. Bu, Türkiyə qanunvericiliyi ilə nəzərdə tutulmuş daxili prosedurun icra olunması deməkdir və Türkiyənin daxili işidir. Amma Azərbaycan ərazisindəki birgə monitoring mərkəzinin yaradılması isə Rusiya ilə Türkiyə arasında iki tərəfli razılaşmanın nəticəsidir. Ermənistanın Xarici İşlər Naziri Zöhrəb Manatsyakanyan vəzifəsindən istifa verir. Axaras xəbər verir ki, bu barədə məlumatı Sputnik Armaniya yayıb. Qeyd edək ki, Nikol Paşinyan parlamentdə çıxışı zamanı Şuşanın verilməsi barədə açıqlamasına görə Xarici İşlər Nazirinin rəhbərini istifaya göndərəcəyini bildirmişdi. Ermənistanın paytaxtı Yerevanda Qarabağ müharibəsi zamanı itkin düşmüş əsgərlərin yaxınları etiraz aksiyası keçirir. Milli Az trendə istinadən bildirir ki, Müdafiə Nazirliyinin qarşısına onlarla valideyn və əsgər qohumları toplaşıb. Uşaqlarımız hardadır, uşaqlarımızı qaytarın kimi şüarları səsləndirən sakinlər nazirlik rəsmilərindən cavab tələb edirlər. Binanın ətrafı polislər tərəfindən əhatəyə alınıb. Ermənistanın başnaziri Nikol Paşinyan vəzifəsindən istifa vermək barədə düşünmür. Publikası xəbər verir ki, bu barədə özü onlayn mətbuat konferansında bildirib. Paşinyan bildirib ki, ölkə müxalifətinin ona qarşı istifa çağırışları onun gündəmində yoxdur. Mənim gündəmimdə ancaq ölkənin sabitliyi və təhlükəsizliyi təmin etmək var. Ona ünvanlanan müharibənin müxtəlif dövrlərində Ermənistana müxtəlif razılaşmalar təklif edildimi sualına Paşinyan belə cavab verir. Yox, fərqli sənədlər verilmədi. Müharibədən əvvəlki Şuşa daxil torpaqların Azərbaycana verilməsi məntiqi davam etdi. Vəziyyət 2016-cı ildən bəri bu formada idi. Ermənistan bu təklifləri təxirə salmaq məcburiyyətində idi. Sözgedən torpaqları təhvil verməyi qəbul etsəydik, müharibənin qarşısını ala bilərdik. Amma biz döyüşməyə üstün tutduq. Azərbaycana hərbi qüvvələrin göndərilməsini dəstəkləyən sənəd Türkiyə Böyük Millət Məclisinə təqdim edilib. Redaktorazın xəbərinə görə bu barədə Anadolu Agentliyi məlumat yayıb. Bildirilib ki, Türkiyə hərbi qüvvələrinin Azərbaycana göndərilməsini dəstəkləyən sənəd Türkiyə Prezident Administrasiyası tərəfindən parlamentə təqdim olunub. Ermənistan Kəlbəcərin təhvil verilməsi üçün 25 noyabrə qədər vaxt istəyib. Humanizm mövqeyi nöqteyi nəzərdən Azərbaycan Ermənistana daha 10 gün möhlət verib. Bəs 10 günlük möhlət istəyi ermənilərin növbəti iləsi ola bilərmi? Məsələ ilə bağlı redaktoraza açıqlama verən millət vəkili Fazil Mustafa ermənilərin istənilən hiyləsinə qarşı sərt tədbirlər görüləcəyini bildirib. Ermənilər dekabr ayının 1-inə qədər istədikləri hiyləni təxribatı edə bilərlər, lakin bunu edəcəkləri təqdirdə onların başına Osmanlı yumruğu dəyəcək. Bəlkə o zaman başa düşərlər ki, Azərbaycanla hiylə və təxribat ilə danışmaq olmaz. Necə ki 30 ildən sonra ağır zərbəni aldılar. Bizə lazımdır ki, onlar dekabrın 1-inə qədər üzərlərinə götürdükləri öhdəliklərini yerinə yetirsinlər. Əgər yerinə yetirməsələr, Azərbaycan öz bildiyi kimi hərəkət edəcək. Millət vəkili Ermənistana 10 günlük möhlətin verilməsinə görə vətəndaşların narahatlığına da toxunub. İnsanların narahat olmaları normaldır.
Məncə elə narahat olsalar yaxşıdır. Çünki bu narahatlıq hissi ilə proseslərə daha çox dəstək verib mübarizəni davam etdirəcəklər. Unutmamalıyıq ki, məsələ hələ tam həll olunmayıb. Müharibə qutarsa da ermənilər dayanmayıb. Bu baxımdan biz narahat olmalıyıq və sona qədər mübarizəmizi davam etdirməliyik. Fazil Mustafa bildirib ki, əgər Rusiya erməni qoşunlarını Dağlıq Qarabağdan çıxara bilməsə, Azərbaycan ordusu bu işi özü həll edəcək. Biz Rusiya ilə hansısa konfliktə getmədən ermənilərin çıxarılması məsələsini onların öhdəsinə buraxdıq. Təbii ki, həll edə bilməsələr, Azərbaycan bu məsələdə öz mövqeyini ortaya qoyacaq. Bunun başqa yolu yoxdur. Lakin hələlik qoyulan müddətin sona çatmasını gözləməliyik. Ermənistanın baş naziri Nikol Paşinyan deputatlarla görüş üçün parlamentə gəlib. Axaras xəbər verir ki, görüşə yalnız hakim partiyanın deputatları qatılıblar. Paşinyan müxalifətinin görüşə gəlmədiyinə təəssüfləndiyini bildirib. Görüşdə 67 deputatın iştirak etdiyi, 31 deputatın isə sual vermək üçün növbəyə yazıldığı qeyd edilib. Xatırladaq ki, bundan öncə parlament müxalifəti Paşinyanla görüşə qatılmayacağını elan etmişdi. Rusiya prezidenti Vladimir Putin Fransalı həmkarı Emmanuel Macronla Dağlıq Qarabağdakı vəziyyəti müzakirə ediblər. Millaz trendə istinadən xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti bildirib. Qeyd olunur ki, Vladimir Putin ölkədə vəziyyətin stabilləşməsi barədə həmkarını məlumatlandırılıb. Liderlər həmçinin ATƏT Minsk qrupu həmsədrləri xətti ilə kişilərin əlaqələndirilməsinə hazır olduqlarını bəyan ediblər. Qarabağda atəşkəs rejiminə əməl edilir. Axaras xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Konashenkov briefing zamanı deyib. Konashenkovun sözlərinə görə, Rusiya sülh məramları müşahidə postlarının yerləşdirilməsi prosesi başa çatıb. Onlar gecə-gündüz vəziyyəti monitorinqinə aparırlar. Ermənistan ordusunun hərbi qulluqçuları, Ermənistanın 8-ci müdafiə rayonunun komandiri, Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyanın oğlu Artur Ohanyanın ölməsi barədə məlumat paylaşılıb. Axaraz Ordaza istinadən xəbər verir ki, onun cəsədi artıq Ermənistana aparılıb. Qeyd edək ki, Artur Ohanyan oktyabrın 7-sində Azərbaycan ordusunun əks hücumu əməliyyatları zamanı ağır yaralanmışdı. Onun iki ayağı da amputasiya olunmuşdu. Xatırladaq ki, Şuşa uğrunda döyüşlərdə Seyran Ohanyanın özü də yaralandığı barədə məlumatlar yayılmışdı.